Azərki Qaçıq Səhmdar Cəmiyyəti 2022-ci ildən etibarən regionlarda yeni layihəyə start verib. Bu il ərzində ümumilikdə müxtəlif regionlara əhatə edən 100-dən çox kənd və yaşayış məntəqəsinin elektrik enerji şəbəkəsi tamamilə yenidən qurulacaq. Layihə çərçivəsində Salyanın Babacanlı qəsəbəsi və Kür Qaraqaşlı kəndinin elektrik şəbəkəsi yenidən qurulub. Hal-hazırda olduğumuz Salyan rayonunun Babacanlı qəsəbəsində 10 kilovoltluq dayaqlar yenisilə əvəz olunur. 0.4 kilovoltluq ağaç dayaqlar, metal dayaqlarla əvəz olunur. Açıq naqillər özünü daşıyan izolyasiyalı müasir tipli kabellərlə əvəz olunur. Yenidən qurma işləri tamamlandıqdan sonra ümumilikdə 1600 abonentin elektrik təsərrüfatı yenidən qurulacaq. Bununla da həmin kənddə yaşayan abonentlərin dayanıqlı və keyfiyyətli elektrik enerjisi ilə təmin etmək mümkün olacaqdır. Babacanlı qəsəbəsində ümumilikdə 10 ədəd komplekt transformator məntəqəsi quraşdırılıb. 13 kilometrdən çox 10 kilovoltluq, 28 kilometrə yaxın isə 0.4 kilovoltluq elektrik xətti yenilənib. 1171 abonenti olan bu iki yaşayış məntəqəsində elektrik sayğacları dəyişdirilib. Babacanlı qəsəbəsinə xəttlər seçilir, yenidən qurma işləri görür, biz çox sevindik, biz çox şadıq. Bizim işıqlarımız çox bərbat haldaydı. İndi biz də gözləyirik ki, bizim işıqlarımız yaxşı olsun, biz sakinlər də hamımız sevinək. Babacanlı qəsəbəsi və Kür Qaraqaşlı kəndi ilə yanaşı Salyanın Beşdəli, Cəngən, Xocalı və Qardaşbəyli kəndləri də bu layihədə yer alıb. Xatırladaq ki, yeni layihə çərçivəsində digər rayonlarda da işlər davam etdirilir.